Saygılı həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı verilişimiz efirdədir. Bu günləri biz bir sıra cari məsələlərlə sizinlə birlikdəyik. Özəlliklə də Xocalı soyqırımı ilə bağlı. Xocalı soyqırımının müxtəlif ölkələrdə, müxtəlif bölgələrdə keçirilən tədbirlərlə bağlı sizə videolar təqdim edəcək. Amma mən hər şeydən öncə istərdim ki, diqqətinizə çatdırım, əlbəttə o insanlar ki, hal-hazırda internet vasitəsilə bizi seyr edirlər. Aldığımız son dəqiqədə, yəni verilişdən öncə bilgilərə əsasən, 2 peykdən ki, hal-hazırda, yəni Telestar 12, eləcə də Yutulsat'dan verilişimiz yayılır. Bu yayın dayanıb. Səbəbləri bizə hələlik bəlli deyil, yəqin ki, texniki bir problemdir. Amma hər ikisindən dayanması bir qədər hər halda görünür ki, məsələni ciddi araşdırmaq lazımdır və ümid edirik ki, tezliklə bu haqda biz yeni bilgi alıb və bu barədə sizə məlumat verəcək. Hələlik, yəni soydaşlarımız eləyə bilərlər ki, internet vasitəsilə bizim bugünkü canlı verilişimizi seyr etsinlər. Əlbəttə bu, yəqin ki, daha çox Avropada olan, Amerikada və İrandan kənar ölkələrdə ki, internet sürətləri bir qədər normal, münasibdir. Onlar eləyə bilərlər, baxsından istifadə etsinlər. Amma İranın daxilindəki, bilirsiniz, xüsusilə də bu seçki qabağı ki, az qalır parlaman seçkisinə. Ona görə də rejim tərəfindən bir sıra təzyiqlər millətə qarşı tətbiq edilməkdədir. Və hətta Amnesty International'ın bir bəyanatı var, yəni Sazmanı Əffi Beynəlmiləl ki, son yəni günlərdə baskılar hər tərəfli rejim tərəfindən millətə qarşı davam etməkdədir və əsasında elə həman Amnesty International özü də bu seçkiləri önə çəkir və bildirir ki, bu seçki qabağıdır. Ciddi təzyiqlər var söz azadlığı, bəyan azadlığına qarşı, insanların azad fikir olduğuna qarşı və eləcə də ayrı-ayrı etnik qrupların nümayəndələri də buna daxil bölgələrdə tutulub və həbs olunurlar. Bəli, sanıram, hər halda peyk vasitəsilə efir otağından bildirdilər ki, normaldır. Yəni, hər iki peykdən verilişimiz yayınlanır. Görünür, bu qısa bir zamanda yəni bu kəsinti olub ki, beləliklə də çox biz məmnun olduq, şad olduq ki, bizim soydaşlarımız Güneydə də bugünkü bizim canlı verilişi seyr edə biləcəklər. Və Əfv Beynəlmiləlin beləliklə verdiyi bəyanat göstərir ki, bu baskılar sadəcə son seçkilərlə bağlıdır. Amma əslində bu baskılar biz əgər öz yəni Güney Azərbaycan məsələsini götürsək, Güney Azərbaycanda uzun zamandır bu proseslər başlayıbdır. Çoxlu insanlarımız həbs olur, aparırlar, iltizam alırlar, qorxuzurlar, bəzilərini saxlayırlar, bəzilərinin ailələrinə hətta təzyiq göstərirlər. Yəni, bu təzyiqlər davam etməkdədir. Mən istərdim, əsas yəni mövzuya Xocalı soyqırımının müxtəlif dünyanın bölgələrində keçirilməsinin video görüntüləri sizə təqdim etmədən öncə bir sıra cari məsələlərə də bir toxunaq və xatırlayaq. Ən önəmli, yəni bugünkü xəbərlərdən biri Fransa parlamanının sözdə erməni soyqırımı ki, bir il müddətinə azadlıqdan məhrum və 45 min euro nəqd cərimə. Bunu bilirsiniz ki, Fransanın parlamanı bunu təsdiqlədi, təyid elədi və bu qəbul oldu parlamanda ki, əgər Fransanın daxilində, ərazisində, onun torpağında istər Fransanın vətəndaşı olsun və yaxud vətəndaşı olmasın, amma o məhdudədə, ərazidə biri sözdə erməni soyqırımını inkar edərsə, bir il azadlıqdan məhrum və 45 min euro nəqd, yəni pul ödəməliydi ki, bunu da Fransanın yəni məhkəməsi, əlbəttə bu qərarı Sarkozy imzalamışdı, təsdiq etmişdi, amma məhkəmə bu günlər onu ləğv elədi
Və beləliklə də ermənilər də elə müəlləq qaldılar, havada qaldılar o tərhi icra edənlər də həmçinin. Çünki yəni məntiq göstərir, ağıl yəni deyir ki, bu Fransa kimi bir ölkədə, bir məmləkətdə ki, iddiası var. Yəni, nə bilim, demokratik bir ölkədir, orada demokrasi hakimdir və s. Belə bir ölkədə bu tipli, yəni totalitar qərarların verilməsi, diktatorcasına məsələyə yanaşması təbii ki, təəccübləndirərdi, bütün dünyanı təəccübləndirərdi. Necə ki, o parlamanın gördüyü əməl iş təəccübləndirdi. Əlbəttə, bunun qərarı təbii ki, gözlənilirdi. Çünki Türkiyə tərəfindən dövlət olaraq, yəni çox bir sərt Fransaya qarşı, onun başçısına qarşı, yəni Cumhurbaşqanına qarşı qərarlar qəbul elədilər. Hətta iş o yerə çəkdi ki, Türkiyədə adicə tualet, yəni kağızlarının üzərində Sarkozinin şəklini vurdular və onu ticarət məqsədi ilə Türkiyə bazarlarına və Türkiyədən kənara paylamağa başladılar. Yəni, bu qədər Türkiyə millətində, Türkiyə dövlətində, Türkiyə hakimiyyətində Fransaya qarşı, yəni bu qərarları önə çəkən, qəbul edənlərə qarşı bir nifrət hissi oyanmışdı ki, bunun ən zirvəsi də elə ayın 26-sında Xocalı soyqırımı ilə bağlı İstanbulda, Azərbaycanda və dünyanın bir çox yerlərində keçirilən izdihamlı mitinglər idi ki, əsasında da bu Türkiyə dəstək və bir növ Fransaya qarşı bir nifrət idi. Eyni zamanda biz nəzərə alsaq, Qurd dərəsində də, yəni Səhənd stadionunda da bu nifrəti biz gördük. Yəni Fransanın Cumhurbaşqanının şəkilini, Sarkozinin şəkilini onunla bərabər və şuarlar ki, video görüntüsünü də biz sizə təqdim eləmişdik. Yəni bu təpkilər Fransaya qarşı dünyanın müxtəlif yerlərində, o cümlədən bizim soydaşlarımız tərəfində haqlı olaraq gəldi və bütün bunların hamısı təbii ki, Fransada istər-istəməz bir dövlətdir, yəni Sarkozidən ibarət deyil və yaxud orada bir neçə millət vəkillərindən də ibarət deyil. Gördüyünüz kimi, bu səhnədə gördüyünüz bu video görüntü də Qurd dərəsidir bu. Səhənd stadionudur, ingilis dilində və dünyaya duydurmaq üçün, çatdırmaq üçün ki, bu yanlış bir qərardır. Yəni, bu insan haqlarına haykırı zidd bir qərarın olmasını Qurd dərəsindən də biz bozqurdçularımız tərəfindən şahid olduq, eşitdik və ki, təbii ki, bütün bunların hamısı üstə-üstə yığıldı və oradakı ağıllı, yəni Fransanın dövlətinin ağıllı insanlarını müsəmməm elədi ki, belə bir qərarı təsdiqləmək ən azından aptallıq olar. Çünki məsələ bununla bitməyəcəkdir. Yəni, bu qərarın arxasında Fransanı ciddi tənbihlər yəni, gözləyirdi. Əlbəttə, Sarkozinin şəxsiyyətinə uyğun, təbii ki, bunun Sarkozi haqqında bir danışmaq istəmirik, çünki onun şəxsiyyəti də bəllidir. Onun, yəni, onun atasının, dədəsinin, hətta deyilənə görə Əlcəzairdə, o soyqırımda, Əlcəzair soyqırımında Fransa tərəfindən törədilən soyqırımda iştirak eləyib, yəni, ən öndə gedən şəxslərdən biri olub ki, Türkiyənin dövlət, yəni baş naziri Rəcəb Tayyib Ərdoğanın sözüdür bu ki, təbii ki, istər-istəməz Türkiyədə dövlət olaraq bir sıra məsələləri araşdırmağa başladı və elə ilkin, yəni Sarkozinin atasının bu cinayətlərdə əli olmasını üzə çıxartdılar. Yəni bu Sarkozi şəxsiyyəti idi. Əslində bunun o banisi, bu məsələnin bu fikri, yəni ideyanı ortaya qoyan elə Sarkozi özü imiş. Çünki Sarkozi bunu imzaladıqdan sonra, parlamanın qərarını imzaladıqdan sonra demişdi ki, əgər yəni bu məhkəmədə təsdiq olunmazsa, çünki bir sıra ağıllı millət vəkilləri tərəfindən bu məsələ yenidən gündəmə gəldi, qaldırıldı ki, bunu məhkəməyə vermək lazımdır və məhkəmə vasitəsilə buna qətiyyətlə yəni bir çarə qılmaq lazımdır. Orada Sarkozi bəyan etmişdi ki, əgər yəni bu qanun məhkəmə tərəfindən ləğv edilsə, biz yeni bir qanun, yeni bir layihə biz irəli sürəcək. Bu onu göstərir ki, yəni bu adam, bu şəxs Sarkozi türk düşmənçiliyi aparır. Yəni türk düşmənidir. Buna görə də Azərbaycandan olan bizim soydaşlarımız və bir sıra Fransa ilə əməkdaşlıq edən dövlət adamları, hakimiyyət adamlarına da təbii ki, bu
Sarkozy'nin yani bu hərəkətləri, bu danışıqları bir növ, yəni örnək olar ki, bu adam təhlükəli adamdır, bu adam fərq etməz, əgər bugün imkanı var, Türkiyəni ayaqlamaq istəyirsə, sabahları Azərbaycanı ümumiyyətlə ayaq altına atar. Ona görə yəni, bu adam hətta yenə də Türkiyə mətbuat tərəfindən belə bir qəzetlərdə məlumat ərz olunub ki, əslində bu Masadın, yəni yetirdici və yaxud bizdəki Musad deyirlər, yetirdici bir şəxs ki, hal-hazırda gəlib və Fransanın cümhur başqanıdır ki, ermənilərlə sıx əlaqədədir, ermənilərlə çox yaxınlıq edir bu şəxs, bu adam. Ona görə, əgər bunun əlində fürsət olsa, əlində imkan olsa təbii ki, Türk dünyasına qarşı əlində nə fürsətlə imkanlar var, bunu əsirgəməz və istifadə edər. Əlbəttə, mənfi mənada. Ki, hər halda biz təbrik eləyirik bir daha ki, nəhayət ki, Türkiyənin diasporası, lobbusunun apardığı fəaliyyət nəticəsində də elə buna Azərbaycan da daxildir, buna bizim soydaşlarımız da daxildir. Qurt dərəsində iştirak edən o soydaşlarımız, bu məsələni qaldıran həmvətənlərimiz də daxildir, fərq etməz. Yəni, bütün bu fəaliyyətlər üst-üstə yığıldı və Türkiyənin ağıllı, Fransanın hər halda o ölkədə də ağıllı insanlar az deyil. Yəni, hər kəs Sarkozy kimi deyil. Və bu insanlar vasitəsilə bu məsələyə yenidən baxıldı və bu qərar ləğv edildi. Başqa əsas mövzulardan biri də, yeni yəni xəbərlərdən biri də, bilirsiniz ki, bir neçə müddət bundan öncə, yəni bir neçə ay öncə NATO-nun İran raketlərinə qarşı radar sistemlərinin quraşdırılması idi ki, Türkiyə torbağında quraşdırılıb, təxminən Ankara ilə 400 kilometr və İran sərhədi ilə 700 kilometrdə yerləşdirilən bu ən müasir qurğular, texniklər, yəni radar sistemləri fəaliyyətinə başladı və orada NATO üzvləri, Amerika mütəxəssisləri hal-hazırda çalışırlar və deyilənə görə artıq yəni bu sistem çalışır, fəaliyyət göstərir ki, əgər bu sistem əvvəl bu qurğunu quranda qərb mətbuatları bir qədər yəni bu İrana qarşı ifadəsini o qədər yer verməsələr də, amma indi vəziyyət bir qədər addılaşdıqdan, normallaşdıqdan sonra hətta Türkiyənin özünün mətbuatında da bu məsələ açıq aydın deyilir ki, bu qurğuların quraşdırılması İranın yəni füzələri ki var, raketləri ki var, o raketləri kontrol təqib etmək və onu neytrallaşdırmaq, yəni məqsəd hədəf bundan ibarətdir. Yəni, əgər İran iddia edirsə, əlində çoxlu minlərlə raket var və ilk növbədə İsraili və hər hansı bir dövlət ki, İranın əmniyyətini təhdid edir, onlara qarşı bu raketlərdən istifadə edəcəyini yəni bəyan edibsə, qurulaşdırılan NATO-nun bu qurğuları, radar sistemləri təbii ki, buna maneçilik törədəcək. Bu, təbii ki, əlbəttə, texniki bir məsələdir. Bunu hərbiçilər və raket sistemi ilə yəni məşğul olanlar daha gözəl bilər. Hər halda NATO kimi bir böyük bir hərbi güc və yaxud Amerika dövləti kimi bir mütəxəssislər inanmıram ki, yəni bu orada quraşdırdığı bu qurğular elə belə yəni sıradan bir qurğular olsun. Yəqin ki, bu dəqiq deyilənlərə əməl eləyəcək. İran yəni raketlərini, təhdidlərini önləyəcək, qarşısını alacaq ki, əlbəttə təkcə bu İranda yox, bəlkə o bölgədə yəni nə qədər təhlükəli raket sistemləri olarsa, hətta Lobnanda Hizbullahların əlində olan və yaxud digər terrorist Taliban filan qrupların əlində olan o tipli yəni silahlar əlbəttə ağır raket silahlarına, füzələrə aiddir və beləliklə də onu kontrol yəni təbii ki edəcək. O baxımdan da İranın, yəni spy pastlarının başçıları və fərmandehləri bəyan edir ki, bu qurğular işə yaramaz. Və amma digər tərəfdən isə dəfələrlə Türkiyə dövlətinə öz etirazlarını bildiriblər ki, belə bir radar sisteminin öz ölkələrində icazə verməsinlər ki, İrana qarşı quraşdırılsın. Təbii ki, bu göstərir ki, İran da bu məsələdən ciddi şəkildə narazıdır. Məhz həman tarixdən etibarən
İran ve Türkiye arasındaki yaxınlıq edirdiler, qardaşlıq edirdiler, nə bilim, AKB hakimiyyəti ilə milyardlar dolar iqtisadi müqavilələr bağladılar. Bir sözlə, yəni isti bir münasibətləri var idi, amma bu hadisədən, bu məsələdən sonra bunların arasında olan bu dostluq, qardaşlıq yavaş-yavaş soymağa başladı və beləliklə də gərgin bir durumdadılar. Sadəcə əgər bu günləri İran bundan artıq, yəni addım ata bilmirsə, irəli gedə bilmirsə, o ona görədir ki, dünya tərəfindən təcrid olunub. Çünki əgər İran dünya tərəfindən iqtisadi sanksiya məruz qalmasaydı, yəni təhrim iqtisadi olmasaydı, 100-100 yəni İran Türkiyə ilə bu tipli, yəni bu qədər yumuşaq da davranmazdı. Ona görə ki, İndi ağır bir durumdadır, Türkiye ehtiyacı var və Türkiye'de çok güzel ve münasib bir fırsatdan istifadə elədi. Çünkü bunlar herhalde Türkiye'de büyük bir dövlətdir. Bunlar hesablamışdılar yani o mesafeleri ve zamanı ki, hansı zamanda bu meseleni görmek lazım ve onun neticesinde ise zaman içinde İran dövlət olarak bu meseleye yumuşak münasibet bildirmek mecburiyetinde kalacaktır. Çünkü Türkiye'den indi büyük bir asıllığı var. İran'ın demiyorlar ki, Türkiye yalvarır, yaxarır. Hindistan'da olan pullarını, paralarını Türkiye'nin eliyle, vasıtasıyla alır. Enerji meselesini özü yalvarır ki, ancak biz Türkiye devletine ve Türkiye torpağında bu iclasların keçirilmesine biz daha çok güvenirik ve bunu tələb edirik, istəyirik. Suriye meselesinde Türkiye büyük ihtiyacı var ve Suriye meselesinde yalvarır, yaxarır. Ki Suriyadan, yani bu kadar Suriyanın üzerine sert getmesinler. Siz eğer dikkat etseydiniz, Suriyada olaylar başlananda Türkiye daha çok, bütün dünyanın bir çox ölkəlerinden daha çok sert, yani Bəşar Əsəd hakimiyyətinə karşı mövqeydə idi. Ve bu mesele bir kadar getdikcə, zaman biraz üzerinden keçdikcə səngidi. Bir kadar Türkiye'de yumuşak münasibet gösterdi. Tabii ki İran'ın təsiriydi. Az çox, ama eyni zamanda yani bu o kadar da önemli yani bir mesele değil. Türkiye Suriye karşı sert oldu ya veya yumuşak siyaset yürüttü. Ona göre ki Bəşar Əsəd'e karşı olan senaryo plan devam edir. Yani biz bugün şahidi de olduk. Bakmayarak yani orada Suriye'de Suriye devleti tarafından müeyyen referandum vasitəsilə, nə bilim, ayrı-ayrı bir yollarla milleti dünyanı aldatmaq istədilər ki, burada reform gedir, milletin refahı üçün yeni anayasa falan kabul edilir. Amma bütün bunlara baxmayaraq, bu məsələ dünyada heç bir yəni, müsbət təsir qoya bilmədi. Əksinə, bütün dünya güldü Bəşar Əsədin bu addımına, Rusiyanın daha doğrusu, yəni bu tərhidi planını Rusiya güldülər, dünya güldü ki, yani siz bu məsələdə gecikibsiniz və dünyanı belə şeylərdən aldada bilməzsiniz. Bəşar Əsədin yeganə bir yolu var, o da getməlidir. Yani bu siyaset də davam edir. İndi birazdan qısa da olmuş olsa biz bu məsələ haqqında da söhbət edəcəyik. Yani əsas söhbətimin məğzi bu günləri bu raketlərdən, yani müdafiə sistemi, NATO'nun radar sisteminin İran raketlərinə qarşı quraşdırılmasının bugün istifadəyə verilməsindən söhbət gedir. Artıq yani bu məsələ başlanılıb, ümid edirik ki, yani bu İranın əlində olan raketləri ki, ətrafını, nə bilim, hətta Azərbaycanı belə təhdid edir. Bu təhdidlər aradan, yani bu vasitə ilə də qaldırılmış yəqin ki, olacaq. Və yeni bir digər mühüm xəbərlərdən biri isə Birləşmiş Millətlər Təşkilatının insan haqlarının bu günləri hal-hazırda bu iclası davam edir. Burada New York'da başlayıb. Və bu iclas fövqüladə bir iclasdır, növbədən kənar bir iclasdır. Yeni qərarlar gözlənir Suriye ilə bağlı. Çünki Suriye hökuməti, bəlkə qeyd etdiyim kimi, referandum adı altında çox böyük, yəni bəzi şəhərlərdə, o cümlədən Homs şəhərində cinayətlərə əl atıb. Artıq dəstəcəmi, yəni kütləvi qəbirlər aşkar olunur. Təkcə bir yerdə, bir çalada 64 nəfərin ki, başları kəsilibdir. Bunların əsasən gənclərdir, içində qadınlar və uşaqlar da var. Aşkar olunub və bu günləri dünyanın hər bir nöqtəsində, məkanında demək olar, bu danışılır. Məhz elə
əsasən də Sazman Milləli Müttəhidin hüquqi bəşərinin fövqüladə iclasına, bugünkü fövqüladə iclasına, yəni növbədən kənar iclasına elə bu olay bahis olub. Yəni bu əgər bir nümunə üçün tapılıbsa, təsadüfən yəni bunu müxaliflər tərəfindən tapılıb, siz təsəvvür edin ki, indi Suriya torpağında, o yerlərdə ki, insanlar yəni mübarizəyə qalxıb, orada nə qədər bu tipli cinayətlər var. Üstəgəl o ailələr ki, hesab edirlər ki, evladları evdə yoxdur, zindandadırlar. Onların da zindanda sağ-salamat diri olmaları bəlli deyil. Çünki Bəşəri Əsəd hakimiyyəti, yəni bu qanlı olayı özü, yəni qarşısına məqsəd qoyub və açıq şəkildə də bəyan edib ki, əgər yəni mənim hakimiyyətimi devirmək istəsəz, Suriyanı və bütün məntəqəni, bölgəni ota atəşə çəkib yandıracam. Əlbəttə bunlar, yəni təbii ki, bunu çoxları deyir, Səddam da elə dünyanı məhv eləmək istəyirdi, Qəzzafi də deyirdi ki, yəni Ərəb dünyası od içində olacaq, yanacaq, kül olacaq. Amma heç nə də olmadı, sadəcə elə özü və tərəfdarları yandı, kül oldu. Təbii ki, Bəşər Əsəd də, yəni onlardan artıq ola bilməz və bəlkə də bir qədər də daha da Bəşər Əsədi törətdici cinayətlər nə qədər uzanır, ömrü uzanır. Bir o qədər insanlar qətlə yetirilir bu ölkədə, bu məmləkətdə. O baxımdan da yəni Bəşər Əsədin cəzası bəlkə də Qəzzafidən daha da yəni ağır ola bilər. Düzdür. Yəni istisna olunmur. Rusiya arxasındadır bəzi. Hələlik yəni o diktator hökumətləri arxasındadır. Amma bütün bunlar onu icazə verməz ki, yəni o istədiyi cinayətləri törətsin və dünya da buna elə oturub baxsın. Çünki məsəl var, deyərlər ki, dəvədən böyük fil var. Yəni dünyanın sahibləri var və o sahiblər də insan haqlarını, hüquqlarını, insan mənafeyini nəzərə tutaraq təbii ki, bu tipli yəni cinayətkarların cəzasını bu cür başına yəni buraxmaz. Ona görə də təkcə yəni Sazman-ı Milləl deyil burada. Qətər yəni hökuməti də, Qətər dövləti də bəyan edib ki, artıq Suriya müxaliflərinin silahlandırma zamanı gəlib çatıb. Bunun üçün öz ölkə olaraq özü də amadəlicini elan edib. Ərəb dünyası yeni bir qərar hazırlayır və çox ehtimal verilir ki, Suriya yəni hərbi müdaxilə NATO tərəfindən yox, bəlkə Ərəb yəni dünyası tərəfindən planlaşdırılır. Elə Türkiyənin yəni Xarici İşlər Nazirliyinin Tunisdə keçirilən Suriya dostları adı altında, yəni söhbət Suriya millətindən gedir. Bir iclasda da bəyan edib ki, Suriya qarşı hər hansı bir hərbi müdaxilə masa üzərindədir. Yəni bu Suriya ilə bu günlərə əgər dünya dillə davranırsa və rica edirsə, xahiş edirsə, yəni bu qətl amları dayandır, insanların əsas hüquqlarını özünə qaytar, zindanları boşalt ki, özün hakimiyyəti təhvil ver və yaxud koalisyon bir dövlət qurulsun. Çünki müxaliflərin də orada haqqı, hüququ var, icazə o verilməlidir, müxaliflər də öz sözünü desin. Və əks təqdirdə yəni görünür ki, Ərəb dövlətləri müsəmməmdir ki, lazım gələrsə ki, Suriya müdaxilə eləsin və beləliklə də Bəşər Əsəd hökumətinə bu diktatoriya son qoysun. Siz təsəvvür eləyin ki, bir ölkədə, bir məmləkətdə onun nə parlamentində, nə dövlətində bir dənə müxalif adam yoxdur. Yəni bu, siz baxın görün ki, bu məmləkət nə ola bilər? Yəni məmləkətin vəziyyətinə elə buradan yəni baxmaq olar. Heç olmasa bəyənmədiyimiz bu İranda özləri də olsa biri-birilərinin heç olmasa müxalif, müvafiq adamlar var. Yəni biri sulcəradı, nə bilim, o biri islahatçıdır, filandı. Amma Suriya tamamilə fərqlidir. Tamam, yəni diktator bir hakimiyyət, yəni padişahlıq, şahlıq daha doğrusu bir rejimi hakimdir bu ölkədə, məmləkətdə. Ona görə də insanları hər gün qətlə yetirir. O gün yoxdur ki, topla, tankla, ağır silahlarla ki, millətə hücum olmasın və millət qətlə yetirilməsin. Və dünya da buna baxır. Ona görə də dünya təbii ki, bir cana qala bilməz. Orada millətin, o uşaqların, o əli yalın insanlar ki, özünü müdafiə edə bilmir. O 60 nəfər kəsik başlar, 64 nəfər kəsik başlar ki, difasız, yəni gəliblər topla, tankla, hücum eləyib evindən aparıblar. Aparıb başını kəsib və hamını bir yerdə bir
çalada bastırıblar. Yəni buna dünya bicana qala bilməz. Türkiyə buna bicana qala bilməz. Avropa Birliği buna bicana qala bilməz ki, Avropa Birliği çox sərt, yəni Suriyaya qarşı qanunlar qoydu. Hətta bir dənə, yəni Suriyadan uçaq Avropaya hərəkət eləyə bilməz, uça bilməz. Nə oradan Avropadan Suriyaya, nə Suriyadan və az qalır, yəni belə gedərsə çox qısa bir zamanda yəni uçuş qadağan zonası elan edərlər və ondan sonra eyni Libi kimi və beləliklə də əgər bu olsa təbii ki onlar millətlə bacara bilməyəcək. Bacarsaydı Qəddafi, yəni bacarardı. Qəddafi də o zaman zəiflədi ki onun yəni orada hər hansı bir uçaqları yerindən qalxanda NATO tərəfindən vuruldu və məhv edildi. O baxımdan da belə gedirsə Suriyanı daha qanlı qadalı yəni günlər gözləyir. Çünki qərar verilib ki müxalif yəni qüvvələr də silahlandırılsın. Əgər müxalifət silah götürsə, təbii ki, bu daxildə vətəndaş qırğınıdır. Çünki orada olan ordu da olanlar da elə Suriyəli və millət həmçinin yəni bir-birlərinə atəş açıb və siz təsəvvür eləyin ki, bu ölkədə, bu məmləkətdə nə qədər fəlakət yəni baş verəcək. Ona görə də ağıllı yəni adamlar, ağıllı insanlar bu məsələni göz önünə alır və hakimiyyətdən çəkilir. Necə ki, məsələ, Misirdə Hüsnü Mübarək. Yəni, bu məsələni gecikdirmədi. Eləcə də Yemendə bu məsələni icazə vermədi, gecikdirmədi və özü öz hakimiyyətini təqdim elədi və yaxud Tunisdəki bu məsələyə imza atmadı. Yəni, bu qətl amlara başını götdü, qoydu, qaçdı, çıxdı, getdi. Yəni, bunlar ən azından, yəni bu diktatorlar bir qədər ağıllı addımlar attılar. Amma Bəşar Əsəd kimi adamlar ki, Suriyə yəni dövlət olaraq Rusiyaya güvənir və bu tipli cinayətlərini davam etdirir. Qafildir ki, onun aqibətini nələr gözləyir, nə gözləyir və Qəzzavi kimi adamı biz gördük və yaxud Səddam Hüseyn kimi insanı hansı bir cığırdan, dərədən bir yarım metr saqqalla çəkdilər, çıxartdılar. Eləcə də Bəşar Əsəd də yəqin ya bu taleyini özdə hər halda onlara nisbətən bir qədər gənc, daha da o demək olar ki, Bəşar Əsəd onlarla müqayisədə eləyə bilər ki, bir qədər güzəşdili olsun, amma təəssüflər olsun ki, öz millətinə qarşı ayrı yəni bir yol seçib ki, burada təbii ki, neçə milyon bizim soydaşlarımız da var ki, əsasən onlar olan bölgədə, yəni ki, milliyyətcə yəni türkdülər, onlar olan bölgədə ağır yəni olaylar baş verir. Təbii ki, yəni bu itkilər onlara da şamildir, aiddir. Fərq etməz. Yəni burada əgər silahsız və müdafiəsiz insanın 64 nəfəri birdən aparıb bir yerdə başını kəsib atasan bir dəriyə, onun kürdü olsun, onun türkü olsun, onun nə bilim ərəb olsun, hansı qəbiliyə, hansı irqə aid olur olsun, yəni insanlığa zidd və bu təbii ki, Bəşar Əsəd bütün bunların hamısının cavabını qısa bir zamanda verəcək. Çünki bu məsələ uzun sürə bilməz. Amerikanın Xarici İşlər Naziri də xanım Hillary Clinton da bir açıqlamasında Afrikada səfərinin birində elan elədi ki, Bəşar Əsəd artıq yəni getməlidir. Əgər bunlar Amerika elan edəndə ki, bunlar deməzlər. Yəni bu ifadəni bu hələ də diplomatik bir ifadədir. Yəni bunun arxasında bir məsuliyyət dayanır. Prezident Obama da Qəzzafi haqqında dedi, gərək o getsin. Əgər gərək sözü işlənilirsə, gərək getsin, yəni belə olur. Hələlik Amerika gərək sözünü yəni Suriya haqqında, Suriya Cumhurbaşqanı haqqında işlətməyib, amma getməsini deyiblər ki, vaxtı çatıb getməlidir. Hökuməti biraz mədəni formada müraciət eləyiblər ki, hökuməti təhvil verməlidir, yəni başqalarına bu ifadəni işlədiblər. Amma belə gedirsə görünür, biz qısa bir zamanda elə Amerika dövlət başçısının dilindən Bəşar Əsəd gərək getməlidir, yəni ifadəsini də eşidəcək. Çünki o söz deyilsə, o ifadə deyilsə, əgər Amerikanın, yəni bütün o xəzinəsinin boşalmasına belə baha, yəni buna başa gəlsə, o işi görərlər və o adamı hakimiyyətdən apararlar. Təbii ki, ona görə ki, apararlar ki, bunlar da bilirlər, yəni bunlar hesab edirlər ki, bu dövlətin arxasında millət yoxdur. Yəni, millət tamamilə müxalifət tərəfindədir, müxalifətə keçib
və eyni zamanda bu millətə atəş açır. Yəni necə ola bilər ki, sənin 64 nəfər adamın hələ indiyə bu günə qədər bəlli olan dəstəcəmi bir qəbrini tapasan hamısını da başın kəsib atıblar. Yəni bu doğrudan yəni bu getməlidir. Yəni bu gün yəni İran bu məsələlərdən də ibrət dərsi götürməlidir. İran üçün çox önəmlidir bu. İran da az törətməyə bu cinayətlərdən buna tipli böyük cinayətlər törədib və sadəcə hələlik vaxtı və zamanı çatmayıb. Zamanı çatanda onun arxasında nə Rusiya dayana biləcək, nə Çin dayana biləcək. Bunların sadəcə bir yolu var, elə özləri, yəni tezliklə bunların qarşısında qoyulan şərtlərə əməl etsinlər. Hər iki tərəfdə də bunlar gedirlər. Çünki əgər o şərtlər qoyulsa, şərtlər də çox yəni, normal və sadədir, hər kəs bilir. Nüvə yəni istehsalını, proqramını, atom bombunun istehsalını dayandırırsan və insan haqlarını, hüquqlarını özünə qaytarırsan, haqqı, hüququ özünə qaytarırsan, bunun içində çox şeylər var. Azadiyə bəyan var, fikir azadlığı yəni, buna daxildir. Bununla bərabər insan haqları deyəndə, yəni, əqidəsinə görə, ideyasına görə bir adam sizi siyasi zindanda saxlaya bilməzsən, o cümlədən ilə Güney Azərbaycanda siz təsəvvür edin, nə qədər insanlar azadlığa buraxılmalıdır. Tək hizbi qadağandır, icazə verməlisən, bütün hizbilər fəaliyyət göstərməlidir. Ki, İranda biz bilirik ki, yoxdur bir dənə yəni, hizbi var. Bir neçə dənə olsa da, yəni ad dəyişikliyidir, özləridir yəni. Yəni müxalif yoxdur orada, özləri. Hakimiyyətdə olan da ayrı-ayrı ad altında qoyublar ki, məsələn, filan hizb, filan təşkilat və yaxud filan teyib. O baxımdan və eyni zamanda terrora yəni, son qoymalısan. Ki, bugünləri Azərbaycanda, İran dövlət olaraq Azərbaycanda böyük bir terror yəni yuvası qurub. Orada minlərlə casusluq şəbəkələri fəaliyyət göstərir. Ki, Azərbaycan da bir-bir yəni bunları axtarır, tapır, xunsə edir, yəni neytrallaşdırır və həbs eləyir, mühakimə eləyir, milli cəmiyyətə təqdim eləyir ki, İran yəni bu işlə məşğuldur. Təkcə Azərbaycanda deyil, dünyanın yəni bütün bölgələrində, əgər balaca bir imkanı ola Amerikanın özündə də o cinayətləri törədər ki, necə ki, özləri açıq şəkildə etiraf eləyirlər ki, bizim məqsədimiz Xumeyninin qoyduğu ideyanın məqsədi təkcə İran yox, İrandan kənarda. Yəni, bütün dünyaya İslamı, dini təbliğ etmək ki, bunların onun üçün də və bunu etmək üçün də heç bir şeydən, yəni heç bir maniyə də biz görmürük və nə lazımdır bunun üçün də biz edirik. Necə biz gördük, yəni Taylandəki o terror qrupları ki, açıqlandı, tutuldu. Həmən o Hizbullahlar saqqallarını qırmışdılar, müasir geyimdə idilər və evdə də gördünüz Tayland qızları ilə qarşılarında şərab, içki, eşinuş, yəni bir məhvəli qurmuşdular ki, bütün internet vasitəsilə o şəkillər də təbii ki, yayındı. Hər yerdə yayıldı. Yəni siz hər kəs görüb imkanı olanlar ki, yəni bunlar lazım gəlsə bu tipədə girə bilir. Onun üçün Hizbullahdır məsələn, yox bu işi görmək olmaz. Bunların ideoloqları bunu bəyan edir televiziyonda. Hər gün bunların bərnamələri var, bildirirlər ki, əgər İslamı yəni təbliğ eləmək üçün lazım olsa hər iş görə bilərsən. Bunu açıq-aşkar yəni deyirlər. Ona görə də bu şərtlər, bu qarşılar İranın qarşısında var. İran ya gərək bunları qəbul etsin ki, qəbul etsə də, yəni bu deməkdir ki, hizbilər fəaliyyət göstərir, nə bilim, azad seçki olacaq, seçki ilə bu rejimi yola salacaqlar, gedəcək. Bu daha məntiqlidir, daha yəni qan tökülmədən. Mollalar üçün də yəni bu düzgün sayılır özlərini qorumaq üçün və əks təqdirdə yəni bunlar eyni Qəzzafi, Səddam, nə bilim, Bəşar Əsəd və s. kimi yəni bunlar elə bir olaylar, hadisələr gözləyir. Hər ki, yəni variantda bu rejim getməlidir. Bunların ayrı bir, yəni ikinci bir çıxış yollarda yoxdur. Hələlik, yəni proseslər gedir İranla bağlı, iqtisadi sanksiyalar. Təhrimlər öz işini yavaş-yavaş görməkdədir. Vəziyyət yəni getdikcə daxili vəziyyət çox-çox ağırdır. Bunu İran dövləti hər birimizdən çox yaxşı bilir və siz əzizlər ki, İrandasız, daxildə yaşayırsınız. Görürsünüz, yəni 2 il bundan qabaq əti neçə alırdınız kilon, bugün neçə alırsınız, düyü eyni zamanda, yer alması eyni zamanda, soğanının qiyməti eyni zamanda, adicə gündəlik çörəyin və benzinin filanın qiyməti artması. Yəni, bunlarla bərabər siz təsəvvür edin ki, nə qədər fabrikalar yəni, çalışmır, işdən düşüb,
Çünki onların məvad əvvəliyyələri xarici ölkələrdən, yəni bir çoxları xarici ölkələrdən gəlir, hamısına qadağa qoyulub yoxdur. Yəni bu ki, son zamanlardakı İrana qarşı çox ağır bir sanksiyalar tətbiq olunub, onun az qalır, yəni o özünü göstərsin. Ola bilsin ki, yəni nə qədər bir fabrikanı təhrim eləsən də, o fabrikada ən azından bir illik onun zapası var. Yəni bir illik, xüsusən də bunlar görürdülər ki, yəni təhdidlər var, bir qədər o şeyləri alıb çoxaldırdılar. Yəni Qarabazardan, oradan buradan tökürdülər ki, yəni bu fabrikalar dayanmasın. Amma bu bir ildən sonra nə edəcəksən? Məsələ burasındadır. Ona görə də indi təkcə mən fabrikanı misal vururam. Yəni götürəndə ki, bütün istiqamətlərdə, ayrı-ayrı yəni yerlərdə, nöqtələrdə, yəni bu məmləkətdə hər halda çoxlu məmləkətdir. Yəni fəaliyyət göstərir və hər sahədə fəaliyyəti var və bütün sahələr yavaş-yavaş çöküb dağılmaq üzrədir ki, bunu nə qədər dövlət öz büdcəsindən təzriq etsə də, yenə də dövlət davam gətirə bilməz. Davam gətirsəydi, verə bilsəydi, millətin yarana pullarını verərdi ki, verə bilmədi. Yəni, nə qədər neçə milyon hələ o ləğv elədilər, güya o adamlar ki, yaxşı gəliri var, onlara ehtiyac yoxdur onların pullarını. 14-15 milyon tək oradan kəsdilər və bu günlərdə gedib müraciət eləyənlər də ala bilmir. Hətta alsalar da, yəni bugünkü doların ki, 2000 tüməndi, yəni siz təsəvvür edin ki, həmin o 45 min tümən, bugün olub bir vətəndaş üçün 22.500 tümən. Yəni, bunun anlamı, mənası budur. 22 minlə, yəni bir vətəndaş nə edə bilər, nə iş görə bilər? Əvəzində, məsələn, o subsidiləri benzinə qarşı götürdülər. Nə bilim, bir çox məsələlər var bunun qazı, suyu, filanı, işığı. Yəni, bunların hamısını və qat-qat qiymətlər artdı bunların üzərinə gəldi. Bütün bu çətinlərin hamısı millətin çiynindədir və biz keçən dəfə demişik, dəfələrlə demişik, yenə də təkrar eləyirik. Nə qaz pulu verin, nə işıq pulu verin, nə qətiyyən yəni pul ödəməyin. Çünki bunlar o yaranənin həsvindən sonra milyardlar dolar əlavə pullar öz ciblərinə vurdular. Bunların yəni kifayət qədər imkanları var, pullar var, bunlar hələlik eləyə bilərlər o pullarla, milləti illərdən dolandırsınlar. Amma bunu xərcləməyəcəklər. Yəni, bu puldan istifadə etməyəcəklər. Ona görə də millətin üzərində qalacaq və millət də çarəsi budur ki, nə qaz pulu verin, nə işıq pulu verin, nə su pulu verin. Yəni, bu qədər vəziyyətlə, ağır bir vəziyyətdə bunun ödənişi sizin üçün çox böyük bir yük olacaq və altından dura bilməyəcəksiniz. Çünki, yəni, bəllidir. Yəni, bir normal bir İran vətəndaşının aylıq gəliri hesab eləyəndə bu ərzaqların qiymətlərinin bu bahalığı, yəni bunlar necə dolanırlar, necə yaşayırlar, yəni bunu tək Allah bilir, bir də özləri bilir ki, bir ailə başçısı ailəsindən, uşağından necə şərməndədir. Yəni bunu biz bilirik və təbii ki, bunu biz, yəni, bu məsələni və ağır ifadələrdir. Yəni, hər tək-təkimiz üçün ağırdır, burada danışırıq, oturmuşuq, amma bu fikirləşəndə qarşımıza qoyanda ki, millət orada nə çəkir, yəni bu həqiqətən çox çətindir. Çox çətindir, dövlət də öz hayındadır, necə hakimiyyəti saxlayayım, sizin fikrinizdə deyil qətiyyən. Ona görə də əziz soydaşlar, bu məsələni ciddiyə alıb və həqiqətən də bu qaz pulu, işıq pulu, kommunal ümumiyyətlə xərclər ki, deyilir, ev xərcinə aid olan ki, bu dövlətə ödəyirsiniz və yaxud hər hansı müəssisələrə ödəyirsiniz, onları ödəməyin. Çünki bunlar kəsə də bilməz, nə qazı kəsə bilər, nə işıqlarınızı kəsə bilərlər. Çünki bilirlər ki, əgər bu işi görsələr, onlar üçün ağır başa gələcək. Yəni, əgər insanın soyuqda, qışda qazını da kəs, yəni işığını da kəs filan, yəni bu artıq açıq bir şəkildə bir evə, bir hərimə təcavüzdür. Yəni, bunun da müqavilində müdafiədir. Onun əlaməti odur ki, insanlar beləliklə də əyəqə qalxıb və rejimə qarşı savaş elan edəcəklər. Bu, qısa bir zamanda bu baş verəcək. Bunun ikinci bir yolu da yoxdur. İkinci yolu bəllidir. Dövlət, yəni, dünyanın dedikləri ilə razılaşsın. Bu, millətin xeyrinədir. Əks təqdirdə
durum vəziyyət təbii ki çox belə gərgin və ağır davam edəcəkdir. Başqa qalmaqallı xəbərlərdən biri də İranın Azərbaycana qarşı olan, keçən dəfə mən dedim, bu gün də deyirəm ki, savaş elan etməsidir. Bu bir savaşdır. Azərbaycana qarşı elan edib Azərbaycan hər tərəfli İran tərəfindən yəni sıxışdırılır, təhdid olunur, təhqir olunur. O daxildəki göndərdici casusu şəbəkələr geniş bir şəkildə fəaliyyət göstərməkdədir. Və bunun da indi də yeni bir məsələ atıblar ortalığa ki, siz nədən İsraillə 1 milyard 600 min dollarlıq hərbi saziş bağlamısınız? Yani siz təsəvvür edin, baxın, özü iddia edir ki, minlərlə əlində raket var. Nə bilim, hava uçaqları, qırıcı təyyarələrinin çoxaldılması get-gedə dünyaya deyir ki, biz yəni 3-4 ildən sonra dünyanın ən güclü, yəni hərbi gücdən söhbət gedir. Ölkəsinə çevriləcəyik. Yəni bu iddiaları edən özü dünyanın hər bir yerində, yəni o cümlədən yəni Rusiyadan nə qədər avadanlıqlar, yəni hərbi sursatlar, hətta S-300-lər, yəni raketlər də bunlar bilirsiniz ki, dünya təzyiq göstərdi, ləğv elədi. Hətta onun da pulunu töküb alırdılar. Amma Azərbaycana qonşusuna deyir ki, Azərbaycana deyir ki, sən əl yalın, yəni sən heç bir iş görməcindən, sən silah almağa haqqın yox və hər hansı bir ölkə ilə, xüsusilə də İsrail ilə müqavilə bağlamağa, onunla dostluq eləməyə də haqqın yox. Yəni bunu edən, bu iddiada olan ölkə, məmləkət, heç olmasa demirik, yəni Azərbaycanla dostluq eləsin, qardaşlıq eləsin, Azərbaycana yardım eləsin. Heç olmasa bunun düşməninə yardım eləməz. Gecə-gündüz, yəni yardımlar davam etməkdədir Ermənistana. Hələ mən dünənləri Quzey Azərbaycan mətbuatında bir bilgi yayılıb, məlumat yayılıb ki, Xocalı soyqırımında İranın rolu var. Faktlarla qoyublar ortalığa. Ki hansı, yəni o rolu necədir o qırğında, nət, onun hamısının bütün detallarını mətbuatda açıblar. Şuşada ki, bəllidir, yəni Şuşanın işğalında açıq aydın idi. Yəni o zaman ki, Azərbaycan parlamentinin sədrini dəvət elədilər Tehrana, orada güya ki, müzakirə aparırlar, sülh olur. Ona görə də bunun mənası budur. Yəni bir ölkənin, bir məmləkətin, o zaman yəni ölkə prezidenti yox idi, başçılığı onun parlamanı edirdi. Yəni parlaman başçısı, parlamanın sədri. Və bir sədri ki, bir yerə söhbətə gedəndə, o adətən sülh ilə bağlı söhbətə gedəndə orduya əmr verir ki, biz sülh danışıqlarına gedirik və ordu da, yəni beləliklə də ordu gözləməlidir. Ordu yəni hücuma keçməməlidir və sadəcə gözləməlidir ki, sülhün nəticəsi nə olur. Yəni İran bu oyundan istifadə elədi, dəvət elədi Azərbaycanın başçılarını, o dövrki başçılarını. Digər tərəfdən də ermənilərdən də bir iki nəfər dəvət elədi. Güya Tehran konferansı keçirilir və bu savaşı dayandırırlar. Həmən gecə Şuşa işğal olundu ermənilər tərəfindən və onunla bərabər bir çox, yəni heç belə Qarabağa aid olmayan, yəni aşağı Qarabağ, Ağdam, Füzuli, Cəbrayilli, filan, Zəngilan, nə qədər yerlər də ardından ondan biraz sonra da işğala məruz qaldı və bu günlərdə işğal altındadır. Yəni İranın demək istəyirəm ki, bu məsələdə böyük bir rolu var. Bu yavaş-yavaş bunların da, mən Xocalı, yəni bilinmirdi, Xocalı məsələsi də aşkarlandı ki, Xocalının da bu soyqırımda da bu dövlətin əli olub, işi, yəni mətbuatdan da oxuya bilərsiz. Yəni bir sözlə, İranın Azərbaycanla İsrail arasında olan hər hansı müqavilə təbii ki, İranı narahat etməməlidir. İran Azərbaycanın haqqıdır. 1 milyard 600 min yox, bəlkə 600 milyard dolar. Nə qədər istəyir, müqavilə də bağlaya bilər. Oradan silahlar da gətirə bilər. Əlbəttə, ora Azərbaycan düz eləyib. Çox modern, yəni silahlar alır ki, Azərbaycanı qoruya biləcək. Ərazilərini, yəni işğal altında olan torpaqlarını işğaldan azad edə biləcək və s. İmkanı var, pulu var, alır, düz eləyir və ona görə də indi İran artıq yavaş-yavaş başlayıb Azərbaycana qarşı əlindən nə fürsə, nə gəlirsə eləyir. İndi biz bu günləri
bu Xocalı soyqırımı ilə bağlı olan yəni videoların yaydıqdan sonra verilişimizin sonunda Ərdəbilin imamcı məhsi Həsən Amilinin də danışıqlarını sizə göstərəcəyik və baxıb görəcəksiniz ki, nə qədər bu dövlət səviyyəsində Azərbaycana, Azərbaycan xalqına bir nifrət var. Yəni bunu biz onun dilindən eşidəcəyik, şahid olacaq ki, Qarabağla bağlı onun sözlərini, dediklərini biz bu günləri bu axşam sizə təqdim edəcəyik, şahid olacaqsınız. Yəqin daxildən olan televizyonlar vasitəsilə bunu eşidib. Biz də yəni İranın televizyondan bu bilgiləri, məlumatları əldə etmişik və təşəkkür edirik ki, dostlar da əziyyət çəkib bunları bizə göndərib. İndi isə mən istərdim ki, əziz həmvətənlər, biz yavaş-yavaş təqdim eləyək bu video görüntülərdən sizə. Mən öncədən istərdim ki, bəzi ölkələrdə olan ki, Xocalı soyqırımı hansı ölkələrdə əsasən keçirildi. Bilir ki, təbii ki, Azərbaycanın paytaxtı Bakıda və onunla bərabər bir neçə şəhərlərdə çox böyük izdihamlar, mitinglər, dövlət səviyyəsində hətta dəstək verildi və 100 mindən çox yəni insanlar küçələrə töküldülər və Xocalı soyqırımını törədənlərə öz nifrətlərini bildirdilər və bir daha dünyaya sübut etdilər ki, belə bir vəhşilik soyqırım Azərbaycanlılara qarşı 20 il bundan öncə həyata keçirilib. Bundan daha da izdihamlı, daha da güclü İstanbulda və eləcə də Türkiyənin digər şəhərlərində böyük mitinglər, yəni izdihamlar həyata keçirdilər Xocalı soyqırımı ilə bağlı. Bir qrup Azərbaycanlılardan ibarət soydaşlarımız, otaylı butaylı soydaşlarımız Vaşinqtonda, yəni Amerikanın paytaxtında erməni səfirliyinin qarşısında miting elədilər. Almaniyanın çox şəhərlərində bu mitinglər oldu ki, bir neçə aparıcı şəhərlər ki, orada əsasən soydaşlarımız olur. Təbriz danışqahında, universitetlərində yığıncağa icazə verməsələr də, amma nəşriyələr pəxş elədilər, eylamiyələr yaydılar və Azərbaycanın da bir çox şəhərlərində yəni bu eylamiyələr yayılıb, paylanılıb, Xocalı soyqırımı məhkum olunub, erməniləri məhkum ediblər. Eləcə də Fransanın Strasburg şəhərində böyük bir miting keçirilib, Suedin Stockholm şəhərində, əlbəttə ola bilsin ki, ayrı-ayrı şəhərlərdə var, sadəcə bizim əlimizdə olan bilgiləri mən təqdim eləyirəm Stockholmda. Böyük izdihamlar keçirilib. Holland, Rusiya, Kanada, New York ki, Amerikanın başqa bir şəhərində, Kanadanın da Toronto əsasən şəhərində ki, böyük mitinglər keçirilib. Əlbəttə, Alman millət vəkilləri bəyanatla çıxış eləyiblər, bu soyqırımı məhkum eləyiblər. Amerikanın New Jersey qubernatoru tərəfindən bəyanat yayılıb və bu məhkum edilib, bu soyqırım. Eləcə də New York Times, Washington Post, CNN, yəni bu qəzetlərdə və eyni zamanda televizyonlarda buna yer ayrılıb, bu haqda danışılıb, məhkum olunmasa da, amma tarix olaraq, yəni bu gündəmə gəlib ki, belə bir soyqırım adı verməsələr də, amma belə bir qırğın, yəni bu qəzetlərdə ki, qırğın olub, gecə ilə orada 600-dən çox insanları təkcə, yəni öldürüb və nə qədər girovlar, əsirlər, yaralıların hamısına yəni bu qəzetlərdə yer verilib. Həmçinin Məcaristan millət vəkilləri də bəyanatla Xocalı soyqırımının amillərini məhkum ediblər. Meksikdə də bilirsiniz ki, ümumiyyətlə Meksik dövləti, yəni parlamanı bunu soyqırım kimi tanıdı. Ki, bundan sonra sanıram ki, Azərbaycanın, yəni bizim hər tək-təkimizin görəvidir ki, hər kimin imkanı var, fürsəti var, dövlət səviyyəsində yəni bu məsələni gündəmə gətirsin, beləliklə də bu soyqırım kimi dünyanın bir çox ölkələri tərəfindən tanınmalıdır. Yəni burada faktlar mövcuddur. Əgər ermənilər erməni soyqırımından danışırlarsa, əllərində bir dənə də video görüntülər filanlar yoxdursa, sadəcə ilə sözdə bunu dünyanın bir çox ölkələrinə tanıtdırıbsa, nədən əlimizdə olan bu cinayətlərin faktları video ilə biz bunları eləməyək? Yəni, o cür ki, yəni bizim psixoloji tərəfindən, baxımından yəni bizdə belə bir məsələ var ki, qərb dövlətləri, xristiyan dövlətlər əsasən Fransanı,
Ermənistanın üçün xristiyandılar onların tərəfindədir. Qətiyyən belə deyir. Yəni bunlar demokratik bir ölkələrdə mən Fransa kimi dövləti demirəm. Sarkozy anormal bir insandır. Amma o dövlətlər ki əsasən yəni əgər onlara təqdim eləyirsənsə, geniş ətraflı bilgilər verirsənsə, hər hansı bir xristiyan dövləti olur olsun fərq eləməz. Amerikası olsun, nə bilim Alman olsun, İngilistan olsun və yaxud Latin Amerika olsun, Kanada olsun və s. fərq etməz. Orada güclü, yəni bizim lobbumuz olsa, insanlarımız fəaliyyət eləsələr və biz güclü hər il, heç olmasa ildə bir dəfə böyük bu cür izdihamlı mitinglərlə küçələrə tökülə bilək, o zaman eləyə bilərik ki, bir çox ölkələrdə bu soyqırım kimi bunu tanıtdıra bilərik. İndi isə, əziz həmvətənlər, buyurun, biz video görüntülər var, mən sizi baş-başa buraxıram bu video görüntülərlə ki, bitdikdən sonra mən amilinin Qarabağla bağlı olan fikirlərini sizə təqdim edəcəyik, yəni o filmi göstərib sonra telefonlarımızı açıq qoyacaq. Buyurun. Ermənilərin fikri özlərinə getməsin. Onlar bəlkə də öz tarixi vətənini unuda bilərlər. Azərbaycan xalqı heç vaxt öz tarixi vətənini unuda bilməz. Bugün qaçqın şəhərciklərində, Bakıda, başqa yerlərdə, Dağlıq Qarabağdan, işğal edilmiş bölgələrdən olan ailələrdə doğulan uşaqlar bir amalla, bir arzu ilə yaşayırlar ki, doğma torpaqlarına qayıtsınlar deyən Prezident İlham Əliyevin bu fikrinin təməlində çox güclü ideya dayanır. Biz öz tarixi torpaqlarımıza qayıdacağıq. Dövlət başçısı çıxışlarından birində isə qəti şəkildə bəyan edir ki, Azərbaycan xalqı öz tarixi ərazisini heç vaxt unutmayacaq. Biz öz haqq işimizdən heç vaxt əl çəkməyəcəyik. Biz Ermənistandan o vaxta qədər əl çəkməyəcəyik ki, öz torpaqlarımıza qayıdaq və ərazi bütövlüyümüzü bərpa edək. Biz bu vəziyyətlə heç vaxt barışmayacaq. Buradan da görünür ki, Prezident İlham Əliyevin əsas məqsədi milli birliyimizin və dövlətimizin ideoloji sütunlarından biri olan vətənə bağlılığın hər bir soydaşımızın qəlbində dərin kök salmasıdır. O istəyir ki, biz hamımız vətəni sevək, yaxşı vətəndaş olmağı bacaraq, tariximizi öyrənək və unutmayaq. O tarix ki, onun qanlı səhifələrindən biri də 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Xocalıda azərbaycanlıların ermənilər tərəfindən kütləvi şəkildə qətlə yetirilməsi ilə nəticələnib. Son iki əsrdə erməni millətçiləri tarixi Azərbaycan torpaqları hesabına mifik böyük Ermənistan ideyasını gerçəkləşdirmək məqsədi ilə dəfələrlə xalqımıza qarşı terror, kütləvi qırğın, deportasiya və etnik təmizləmə kimi bəşəri cinayətlər törədiblər. Xocalı faciəsi isə 200 ilə yaxın bir müddətdə erməni millətçilərinin və onların havadarlarının Azərbaycan xalqına qarşı apardığı etnik təmizləmə və soyqırımı siyasətinin davamı və ən qanlı səhifəsi oldu. Bu dəhşətli soyqırımı dünyanın gözü qarşısında baş verdi. Qəddarlığı və əmansızlığı ilə fərqləndi. Bu ağır cinayətə görə siyasi hüquqi məsuliyyət isə birbaşa Ermənistanın o zamanki və indiki rəhbərliyinin Dağlıq Qarabağdakı separatçı rejimin üzərinə düşür. Odur ki, 20-ci əsrin sonunda dünyanın gözü qarşısında baş verən bu kütləvi qırğın hadisəsi öz amansızlığına və qəddarlığına görə təkcə Azərbaycan xalqına qarşı deyil, bütövlükdə bəşəriyyətə və insanlığa qarşı törədilən cinayət idi. Xocalı soyqırımını törətməklə ermənilər xalqımızın mübarizə əzmini qırmaq istədilər. Amma faciələrimiz bizi daha da möhkəmləndirdi. Biz bir xalq olaraq daha güclü və əzimli olduq. Biz güclü dövlət yaratdıq. O dövlət ki, bugün dünyada söz və nüfuz sahibidir. Azərbaycan dostluq və tərəfdaşlığın nümunəsini dünyada yayan və təbliğ edən ölkələr sırasındadır. İqtisadi və siyasi gücünü durmadan artıran, regionda sülhün və təhlükəsizliyin təmin olunmasına töhfələr verən ölkəmiz, Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə ərazi bütövlüyü çərçivəsində həllinə də nail olacaq. Bunu şərtləndirən ən böyük amillər xalqımızın vətənpərvərliyi, döyüşkən ruhu, torpağa məhəbbəti, həmçinin ölkə başçımızın uğurlu siyasəti və qətiyyətli mövqeyidir. Bir daha xatırladaq ki, Xocalı soyqırımının 20-ci il dönümünə həsr olunan və 2 saatdan çox davam edən ümumxalq yürüşündə 60 mindən çox vətəndaşımız iştirak etdi və bu yürüş
Əllərində 613 Xocalı şəhidinin adı və soyadı yazılan plakatlar tutan gənclərin soyqırım abidəsinin önündən keçməsi ilə başa çatdı. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərbaycan xalqı Xocalı faciəsini unutmayacaq, çünki o gün yaşananlar əsrlər boyu hər bir soydaşımızın qan yaddaşına yazılıb. Mənim qardaşımın 26 yaşı var idi, eləcə də Xocalıların hamısı, körpələr, uşaqları o gecə dəhşətli qan içində öldürdülər, yandırdılar. Faciənin miqyası həddən artıq geniş olub. Ermənilərin o qəddarlığı, o necə deyim, insanlara xas olmayan hərəkətləri ağla sığılmaz bir hərəkət idi. Təbii ki, siz çəkəndən gördünüz ki, orada o şəhid olan o plakatlarda onların adları yazılmışdı, onların yaşları gördünüz. 1 yaş, 3 yaş, 4 yaş, 10 yaş. Bu faciə əsrin ən dəhşətli faciələrindən biridir. O faciəni yaşayanlardan biri də mənim. Mənim həyat yoldaşım milli ordunun döyüşçüsü olub, Xocalı faciəsi zamanı şəhid olub o da. Son canına qədər, son qanına qədər Xocalının axırına qədər dayanıb şəhid olub. Allah bizim prezidentin İlham Əliyev cənablarının canını sağ eləsin. Xocalı faciəsini belə yüksək tutmağı biz Xocalıların elə bil ki, dərdinə şərik olur. Çox sağ olsun. Bugün Türk millətinin acılı bir günü. Tarihte de bir kara bir leke. Türk halkı, Türkiye'de yaşayan bütün halk, Azerbaycanlı kardeşleriyle, bacılarıyla dayanışma içerisinde bütün yüreklerinde bu acıyı hissediyor. Milletimizin başı sağ olsun. Hayatlarını kaybeden 613 bacımız, kardeşimizin ailelerine de başsağlığı diliyorum. Cənab Prezidentin Xocalılara xüsusən, ümumiyyətlə bütün qaçqın və köçkünlərə, xüsusən Xocalılara diqqət və qayğısı hər an olubdur. Və bu öz əksini bu gün də tapdı. Bir gənc olaraq və Azərbaycan vətəndaşı olaraq biz onun şahidi oluruq ki, bu gün dövlətimizin bu Xocalı faciəsinin tanınmasında böyük səyi vardır. O cümlədən də prezidentimizin və biz gənclər də həm Azərbaycan vətəndaşı olaraq çalışırıq ki, həm ölkə daxilində, həm ölkədən kənarda Xocalı soyqırımını bacardığımız səviyyədə tanıdaq. Dünkü görüş o qədər möhtəşəm bir görüş idi. Prezidentin Yeah.
Bozkurtlar! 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 Faruk Bey Türk İş'ten. Faruk Bey biraz geriye ne olur. Bakın burada çok ciddi bir izlem var. Biraz geriye. Binlerce insan bu katliamı, bu soykırımı unutmadığı için yüz binlerce insan bir araya geldi. Orada da adalet aranıyor. Orada da barış için insanlar bir araya geldi. Bir dakika saygı duruşu. Şafak daha yüzer Alsancak kalmalı yurdumun üstünde gidene sonacak o be milletimin yolundur kayacak o benimdir o benim milletimindir. Bakın izdiham yaşanıyor burada. Rica ediyorum. Geriye doğru. Karabağ bizimdir. Bizim kalacak. Cezayir olmaz, Türk oğlu şehit olar. Vetene dönü olmaz, Türk oğlu şehit olar. Vetene dönü olmaz, sındırmaz Türk oğlunu. Zamanın sert sınavı, kalk ayağa Türk oğlu, kalksın Türk'ün bayrağı. Yeah.
6 Şubat 1992 yılında gerçekleşen Hocalı katliamını anmak için Taksim Meydanı'na toplanan gruplar Hocalı katliamını anarken bir taraftan da katliama göz yumup ses çıkarmayanlara öfkelerini haykırdılar. Orada da burada da milleti satan insanlar var. Bu Türk milletini satan insanlar var. 26 Şubat 1992 yılında Hocalı'da gerçekleşen katliamın ardından 20. yılında Taksim'de bugün bir miting gerçekleştiriliyor. Efendim, Hocalı katliamının ardından 20 yıl geçti. Neler söylemek istersiniz? 20 yıldır 300 milyon Türk'ün seyrettiği bir, utanarak söylüyorum, manzara. 20 yıldır işgal altında çocuklarımız katledilmiş, toprağımız işgal edilmiş, kadınlarımıza tecavüz edilmiş. Azerbaycan'a ve Türkiye'yi yönetenlere soruyorum. 20 yılda mı aklınız başınıza geldi? Peki 1992 çok yakın bir tarih aslında ama bu katliam çok fazla bilinmiyor. Özellikle bu sene neden böyle ön planda? Fransa'da geçen Ermeni yasasının bir etkisi olmuş mudur? Şöyle söyleyeyim, mutlaka bir uç etkisi olmuştur ama Türk siyasetinde ve kamuoyunda artık bir şey değişti. Tarih ve belgeler açıktır. 3 aydır Türkiye'de Karabağ platformu, Milliyetçi Türkiye Partisi, Asimder, Benelak diasporası, Beçsen, Antsen, Şehit Aileleri Konfederasyonu Genel Merkezi, sanatçılarımız. Biz bu konuda artık tavır koyduk. Bak şimdi biz eğer Azerbaycan'la iki devlet bir milletse, bu da bir milletiz. Dünya Türklüğünün alnında bir kara leke var. O da Karabağ meselesi. İşgal olunmuş. Oralar eğer alınmadıkça, geri alınmadıkça dünya Türklüğünün anından bu siyah kara leke çekilmeyiz, silinmeyiz. İstiklal Caddesi'ndeki Fransız konsolosluğu yoğun güvenlik önlemleri alınarak miting süresince korunurken konsolosluğun önüne bırakılan siyah çelenkse dikkat çekti. Evet, isterseniz Azerin Hanım da hazır buradayken çırpınırdı Karadeniz diyelim mi hep birlikte? Peki, mikrofon Azerin Hanım'da. Taksim şöyle bir inlesin. Dediğim gibi dünyanın dört bir yanında şu an 26 Şubat 1992'deki yaşanan o trajedi, o soykırım, o katliam her yerde dünyanın dört bir yanında. Bütün dünya bizi dinliyor, duyalım sizi. Hep beraber lütfen. Yaşasın Azerbaycan! Yaşasın Türkiye! Çırpınırdın Karadeniz, bakıp Türk'ün bayrağına. Çırpınırdın Karadeniz, bakıp Türk'ün bayrağına. Ah ölmeden bir görseydim, düşebilsem. Düşebilsem toprağına. Bayrakları görelim, bayraklar! Arka taraf, bayraklar nerede? Sırmalar sarsam Kafkaslardan aşacağız, Türklüğü yaşam katacağız. Kafkaslardan aşacağız.
maşallah, Allah büyüktür. Çeviri ve Altyazı M.K.
Fransa'nın gösteri önünde gerçekleşen Türk askerleri görmezden gelerek sözde soykırım yalanlarına bağlanmasını ve düşünce özgürlüğünün yasak koyulmasını tarihsizlik olarak addediyoruz. Bütün dünya kamuoyunu bir kere daha haklı çağırıyor. Bu katliamı unutmayacağız, Oh!
herkes engellenemez. Uçak, sözü sana bırakıyor. Evet, anma töreni az önce sona erdi. Burada binlerce kişi, Azerbaycan Türk'ü, Türkiye'den katılan binlerce kişi Hocalı katliamını dünyaya duyurmak istedi. Hocalı'ya adalet diye seslendi. Evet, binlerce kişi var demiştik. Burada kürsü konuşmacıları arasında son dakikada İçişleri Bakanı İdris Naim Şahin de katıldı. İdris Naim Şahin buradaki kalabalığa seslendi. Azerbaycan'ın yaşadığı acıların Türkiye'de de hissedildiğini, yaşandığını söyledi ve akan kanın yerde kalmayacağını, Türkiye'nin de elinden gelen çabayı sarf edeceğini belirtti. Evet, konuşmacılar arasında önemli bir isim de vardı. Bu isim şu anda yanımızda. Zarife o zamanlar henüz doğmamıştı. Anne karnındaydı ama bu zulmün en büyük tanıklarından biriydi. Evet Zarife, sen anne karnındaydın o zaman. Sonrasında neler yaşadın ve nasıl hatırlıyorsun Hocalı'yı? 1992 26 Şubat gecesi Hocalı soykırımı başverdi. O gece annem 4 kurşun yarası aldı. O gece annemin sırtında abim öldü. O gece babam öldü ve onlarla yanı sıra 20 şehit verdim. 6 ay sonra ben geldim, dünyaya doğdum ben. Daha sonra Hocalı hakkında onlarla büyüdüm, o hikayelerle büyüdüm, soykırımla büyüdüm ben. Hocalı soykırımın bütün çocuklar orada öldürüldü. Onların adından konuşuyorum ben burada. Orada öldürülen, orada doğulmayan çocukların adından konuşuyorum ben burada. Hocalı'ya adalet deyip de geldik biz buraya. Hocalı soykırım gibi tanısın, tanıtsın herkes herkese. Onun için geldik biz buraya. Peki annen neler anlattı? O günün yaşadığı olayları mutlaka sana anlattı. 20 şehidimiz var diyorsun. 20 kişiyi kaybettik. 2 kişiyle birlikte abini saymadın galiba. 22 şehidiniz mi var? Evet. 22 şehidim var. Abim, babam, bir de 20 akrabam şehit oldu o gece. Annen 4 kurşun yarası aldığı halde hayatta kalabiliyor ve 6 ay sonra da seni dünyaya getiriyor. Evet. Ben dünyaya geliyorum 6 ay sonra. Annem 4 kurşun aldı ve o kurşunlardan biri benim annemin bedenini delip geçerek babama deyip geçerek abime değiyor. Orada abimi kan itirmeden ölüyor. İşte bebek ben, tabii sırtında taşırken annesi. 2 yaşında öldürüldü. Ya bu soykırım değilse nedir? 2 yaşında şehit olmaz. 2 yaşında asker olmaz. Benim abim 2 yaşında öldürüldü. Tam olarak ne istediğini bir daha buradan söyleyebilir misin? Hocalı'nı soykırım gibi tanısın herkes. Hocalı'nı geri istiyoruz. Orada olmak istiyoruz. Babamın, abimin gezdiği topraklarda olmak istiyorum. Hocalı'da olmak istiyorum. Evet, dönemin Hocalı kaymakamı yanımızda. Şu anda Azerbaycan'da milletvekili Elman Mamadov da bizimle birlikte. Efendim, siz o günlerde kaymakamlık yapıyordunuz, Hocalı'daydınız. Neler yaşadınız, bize birebir anlatabilir misiniz? Hocalı 4 sene korundu, müdafiye olundu düşmenlerden, Ermenilerden. 92. yıl Şubat ayının 25'i gecesi Ermeniler öz kömekçileriyle, havadarlarıyla, 366. alayla birlikte Hocalı'nın üzerine saldırıma geçtiler. Çok güçlü silahlardan Hocalı ateşe tutuldu. Bir neçe saat ərzində Hocalı kendi tamamıyla yandırıldı, yer yüzünden silindi. Ve Hocalı'nın hiçbir günahı olmayan, elinde silah olmayan sivil 613 insanı öldürüldü. Bunlar körpe bebekler idi, bunlar kadınlar idi, bunlar yaşlı insanlar idi. Bunların suçu yok idi. Bunlar öldürüldüler. Yani bir neçe saat ərzində kırgın oldu, katliam oldu. Bu sözün hakiki manasında ulusal hüququn bütün normalarına uygun soykırım hadisesidir. Hocalı'da Ermeniler 1992 yılın fevral ayının 25'inden 26'sına geçen gece soykırım törettiler. Bizim buraya gelmekte, burada konuşmakta, bütün cahana seslenmekte maksadımız ondan ibaretti ki bütün ulusal konseyinler, bütün dünya ülkeleri, bütün cumhuriyetler Hocalı soykırımını tanısınlar. Hakkı adaleti eşitsinler. Hak adalet bizim sesimizdi. Hocalıların sesiydi. Bizim sesimizi eşitsinler. Bu soykırımı töredenler cezalarına çatsınlar. Eğer bugün Hocalı'da soykırım töredenler cezalarına çatmasalar, sabah insanlığa karşı başka soykırımlar da töredilebilir. Biz bütün insanlığa seslenirik. Bu soykırım tek Hocalılara karşı yok, insanlığa karşı töredilipti. Ona göre insanlık, bütün dünya
sesin kaldırmalıdır bu soykırıma karşı. Cinayet cezasız kalmamalıdır. Biz bunu bekliyoruz. Peki dünyada şu anda yalnızca iki ülke tanımış durumda. Birisi Meksika, diğer bir ülke daha var ve İslam. Pakistan. Evet, İslam Konferansı. İslam Konferansı, evet. Biz bekliyoruz. Canımızdan, kanımızdan, yüreğimiz olan Türkiye'mizden bekliyoruz. Türkiye Büyük Millet Meclisi'nden bekliyoruz bu tanımanı. Ve diğer hak, adaletten danışan, demokratiyadan danışan ülkelerden bekliyoruz bu soykırımı tanısınlar. Bugün acaba 100 yıl bundan önce Anadolu'da Ermenilerin törettikleri soykırım sef olarak tersine Türklerin adına yazılır. Bugün Sarkozy kimler ondan danışır. Biz Sarkozy diyen de Büyük Fransa devleti ve Fransa halkını nezerde tutmuruk. Biz Sarkozy ve Sarkozy kimi düşünen bir grup insanı nezerde tuturuk. Fransa halkı onlara karşı çıkmalıdır ve Fransa halkı olmayan şeyleri hiç vakit tanımayacak tabii ki. Sarkozy'ler de olmayacak gelecekte. Biz inanırız ki dünya bizim hak sesimizi eşitecek. Bizim torpaklarımız işgalden azad olacak. Kocalılar öz doğma yurt yuvalarına kaydacaklar. Soykırım canileri, katilleri cezalarına çatacak. Biz ona inanırız. Çok teşekkür ediyoruz tekrar. Sağ olun. Başın sağ olsun o günler için. Sağ olun, teşekkür ederim. Evet, Hocalı katliamı bundan 20 yıl önce yapılmıştı. Ancak burada tek yürek olarak istenilen şuydu: artık bu tür soykırımlar bir son bulsun. Yalnızca Azerbaycan Türkleri yaşamadı bunu. İnsanlığa karşı işlenmiş bir suçtur. Bu soykırım olarak tanınmalıdır ve Karabağ'da yeniden Azerbaycan'a verilmelidir. Bu talepler dile getirildi bu meydandan ve tüm dünya kamuoyuna buradan yeniden seslenildi. Evet Yasemin Küçükaya, sana ve konuklarına teşekkür ediyorum. Thank you.
20th anniversary of the Hocalı massacre in Washington D.C. As you can see, vatandaşlar, gördüğünüz kimi bu indi ise İstanbul ve Azerbaycan'daki mitinglerden sonra bizim soydaşlarımız o taylı bu taylı yani Kuzey ve Güney Azerbaycan'dan olan hemvetenlerimiz Washington'da Ermenistan'ın səfirliği karşısında miting geçiriblər və əllərindəki gördüyünüz kimi plakardlar, Xocalı hadisəsindən, soyqırımından olan şəkillər gənclərdən ibarət həmvətənlərimizdir ki, fevral ayının 26-sıdır və beləliklə də Washington'da olan soydaşlarımız da öz etirazlarını ermənilərin törətdiyi Xocalıda törətdiyi cinayətlərə qarşı bu vasitə ilə elan edirlər. Təbii ki, bu görüntülər Azərbaycan Dövlət Televizyonu vasitəsilə də dəfələrlə yayınlanıb və biz də istərdik ki, bu günləri həmin video görüntünü sizə təqdim edək. Görünür, yəni bu, əslində piketlər belə olur, piketə yəni elə bundan artıq da insan gəlməz. Hər halda sanırıq ki, yəni kifayət deyil bunlar, yəni hər halda Amerika'da çoxlu bizim soydaşlarımız, həmvətənlərimiz yaşamaqdadır. Burada düzdür, burada toplananlar sadəcə Washington'dan olan soydaşlarımızdır. Amma əsas etirazdır, yəni millət tərəfindən bir qrup nümayəndələrdir ki, plakartlarla Xocalı soyqırımını məhkum edirlər və onunla bərabər həm də Qarabağın işğalı ilə bağlı ermənilərin bu cinayətlərinə, yəni onların suçlu olduqlarını, günahkar olduqlarını bəyan edirlər ki, həmin görüntüləri biz hal-hazırda sizə təqdim edirik. Daha sonra bəzi yəni ölkələr də var onların da. Oradan da sizə bəzi videolar göstərəcəyik Kanada'dan da. Daha sonra biz telefonlarımızı açıq qoyub söhbətimizi sizinlə davam etdirəcəyik. Bəli. Bəli, bu gördüyünüz də görüntüdə Kanadadır. Otavada yenə Ermənistanın səfirliyi qarşısında olan bizim həmvətənlərimizdir. Belə qarlı bir havada, yəni havanın şəraitinə baxmayaraq. Amma görürsünüz ki, bunlar yenə də özlərindən, yəni canlarından maya qoyurlar, vaxtlarından, zamanlarından belə bir şəraitdə, vəziyyətdə və gəlib məhkum edirlər. Bu Xocalı soyqırımının nə qədər millətimiz üçün önəmli olmasının sübutudur, əziz həmvətənlər. Uşaq, qadın və kişi fərq etməz Azərbaycan-Türkiyə bayraqları ilə, beləliklə də Kanada'da olan həmvətənlərimiz də etirazlarını bildirirlər. Əlbəttə, mən bunu da əlavə edim ki, bizim əlimizdə olan video görüntülər budur. Ola bilsin ki, bir çox şəhərlərdə yəni var həqiqətən də Almaniyada dediyimiz kimi Stokholmda və s. Amma video bizim əlimizdə yoxdur. Yəni başqa şəhərlərin əgər videoları olsa bizə göndərə bilərlər və biz ayrı bir verilişlərimizdə bunu sizə yəni televiziyon vasitəsilə ictimaiyyətə təqdim edə bilərik. Bu bir başlanğıcdır təbii ki, və bu bir daha sübut edir ki, artıq Xocalı soyqırımı yavaş-yavaş dünyada, dünya səviyyəsində tanınmalıdır. Əlbəttə, onu da mən əlavə edim ki, Amerikada, Kanadada, Avropada bu yeni bir olay deyil. Yəni 20 ildir soydaşlarımız orada Ermənistanın səfirliyi qarşısında hər il fevral ayının 26-sında, yəni Xocalı soyqırımı il günü münasibəti ilə mitinglər keçirirlər. Sadəcə bu illəri çox maraqlı oldu və təqdirə layiq oldu ki, Azərbaycanda da yəni daha geniş miqyasda dövlət səviyyəsində və həmçinin Türkiyədə də dövlət səviyyəsində bu məsələ gündəmə gəldi ki, iqtidarından, müxalifətindən asılı olmayaraq
Yani bunlar bir araya geldiler ve bu da hakikaten de təqdire layıqdır. Yani bu cür hadiselerde, bu cür meselelerde tarixi günlerimizde biz biri-birimizle yani burada hökumət davası, nə bilim siyasi savaşlara her bir şeyi kenara koyup beləklə də biz bu işleri yani bircə fəaliyyətimizi davam etdirməliyik. Yani bu cür etirazları nümayiş etdirməliyik.